Yeni hökumətdəki dəyişikliklərdən biri də ən çox problemli sahə olan qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə əhatə etdi və etiraf etmək lazımdır ki, bu dəyişiklik insanların ürəyindən xəbər verdi. Komitədə olan mənfi hallar və bu məhdud fəaliyyətin yaratdığı narazılıqlar illərdir müxtəlif sayt və qəzetlərdə dərc olunurdu. Uzun illər komitəyə rəhbərlik etmiş Əli Həsənovun vəzifəsini itirəcəyinə nəvəsi Nail Allahverdiyevin törətdiyi ölümlə nəticələnən avtomobil qəzasından sonra artıq qətiləşmiş məsələ kimi baxılırdı. Komitənin keçmiş sədrinin problemi həll etmək üçün bütün çabaları da nəticəsiz qaldı. İdarəçiliyin rayon klanları arasında aparılması komitəni zəiflədən amillərdəndir. Belə ki, bir şöbə filan rayondan olanlar, başqa bir şöbə isə digər rayondan olanların idarəsinə tapşırılması ilə bağlı fikirlər dolaşırdı. İndi isə hamı öz əməlinə görə dövlət və qanun qarşısında cavab verməlidir, deyən komitə sədri yeni vəzifəsinin icrasında iş addımlarını atır. Hər şeyi kadrlar həll edir, deyimi hətta ən yüksək vəzifələrə təyinatda da doğruluğunu qoruyur. Görünən budur ki, komitənin də fəaliyyəti məhz yeni kadrların təyinatından başlayır və ilkin məlumatlara görə vəzifəsi ilə vidalaşanlar artıq var. Komitənin Mənzil İstismar Departamentinin direktoru Akif Mirzəyev. Bu vəzifəli şəxsin adı Aypara MMC adlı bir müəssisədə çoxsaylı maxinasiyaların həyata keçirilməsi, küllü miqdarda vəsaitlərin mənimsənilməsi, Qaradağ rayonu Müşfiqabad qəsəbəsi ərazisində 2013-cü ildə tikilib istifadəyə verilmiş şəhərciklə bağlı ittihamlar da çəkilib. Keçmiş məmur digər qanunsuzluqlara da yol verilməsi haqda mətbuatda yazılar dərc olunub. Bildirilir ki, Müşfiqabad qəsəbəsinin mərkəzi dairəsi adlanan ərazinin sol tərəfində 60-a yaxın müxtəlif növ ağac məhv edilməsində də Akif Mirzəyevin adı hallanır. Xatırladaq ki, Akif Mirzəyev Əli Həsənovun baldızının oğuldur. Ev paylayan Elman İsmailov. Sədrin azad etdiyi növbəti şəxs Repatriasiya Departamentinin direktoru Elman İsmailovdur. İşi məcburi köçkünlər üçün tikilən evlərin paylanması idi. Keçmiş məmur haqqında narazılığın pik həddi Binəqədi rayon, 9-cu mikrorayon Həmzə Babaşov küçəsində məskunlaşmış qaçqın və məcburi köçkünlərin Cavalxan küçəsini bağlayaraq onlara verilməli olan evlərin məhz adı çəkilən şəxs tərəfindən satıldığını iddia etməsi ilə bağlı oldu. Mətbuatın tanımadığı mətbuat katibi. Beynəlxalq Əlaqələr Departamenti və Mətbuat Xidmətinin rəhbəri Elçin Qədimovun vəzifəsinin öhdəsindən necə gəldiyini söyləmək biraz çətindir. Çünki bu sahədə məlumat demək olar ki, yoxdur. Amma bunun əksinə, mətbuatla əməkdaşlıqda Elçin Qədimov heç də adı təriflə anılacaq mətbuat katiblərindən olmayıb. Hər bir qurumun güzgüsü olan mətbuat xidmətinin rəhbərinin yenisi ilə əvəzlənməsində təəccüblü heç nə yoxdur. İndiki halda bizə komitədən başlayan islahatların problemli sahələrdə vəziyyəti yaxşılığa doğru dəyişəcəyinə ümid etmək və gözləmək qalır. Yəqin ki, nəticələrin özünü göstərməsi üçün çox gözləmək də lazım gəlməyəcək. Hər halda yeni sədrin islahatlara məhz daha çox problemli sahələrdən başlanması belə deməyə əsas verir.